meyvelerden üç meyve var, üçü de balam yemeli. Biri alma, biri heyva, biri nar. Mandarin deyil axı. Görürsən niyə heç kim mandarin ayıb bir dənə mahnı yazmıyor? Al kimi de. Bəlkə biraz yatım. Görürsən saat neçədir? Oyanaram da. Lolo kızıl zil axladı, ay lolo verdim anam saxladı. Ay lolo anama qurban olum, ay lolo məni tez adaxladı. Kina, kina çox qəşəngi. Kama bağ olma, kina. Ha kina, ha. Heyva gül açdı, nələmey dilim dolaşdı, nənəmey. Ah bu evin küçük kızı koşuldu kaçtı, nənəmey koşuldu kaçtı, nənəmey. Bu kız kimdir belə? Bizim bağa deyəsən təzə gəlib. Ay kızım, hardan gəlirsən belə? Mən mandarin yığmaqdım. Baxın, görün, yaxşı mandarin yığmışam. Yaxşı yığmışsan, hələ özü ki çox zirək kızı oxşayırsan. Bizlə qalıb işləmək istəyirsən? Hə, çünki mən istəyirəm ki, qalım işləyim, öyrənim, sonra mənim də mandarin bağım olsun. Deməli, sən əvvəl bizlə işləyib, bizim təsərrüfatı necə qurmağımız, necə yaratmağımız haqqında öyrənmək istəyirsən, sonra da öz təsərrüfatı yaratmaq istəyirsən. Bəli. Yaxşı. Onda gedək mən bağı sənə gəzdirim, sirləri öyrədim, sonra davam edək. Sonradakı öz bağımı yaradasan, elə gözəl bağ yaradasan ki, mənim bağım körgədə qalsın. Ay, sən gətir gedək. Hə, qızım, deməli, sən bizim Feyxo bağımızla tanış oldun, düzdür. Bizdə ümumi ərazi 15 hektara yaxındır. 6 hektarı Feyxo bağı idi, bunu ki, sən gəzdin. Mandarin bağımızda da olmuşsan, mandarinlərimizdə hətta yığmışsan. Bəli. Bax, belə. Sonra bizdə 3 hektar yarım kividir, sonra yeni saldığımız 2 hektardan çox sitrus bağıdır və burada gördüklərin tikirlər. Bura bizim təndirxanadır. Bu təndirxanada, görürsən, üstündə nə var? Avropa İttifaqı. Və Yerli İdarə Etməyə Yardım İctimai Birliyinin dəstəyi ilə tikilib bu təndirxana. Bu talvar isə, bu talvarda isə... Talvar. Bu talvarda isə biz qonaqlarımızı burada oturduruz.
Bayağıdan heç soruşmuşsan ki, bu kent bağda gəzən bu insanlar kimdir? Mən də fikirləşmişəm ki, görəsən onlar niyə bu bağı gəzir? Hər kəs gəlib bu bağı gəzə bilər onda. Gəzə bilər. Çünki biz tək meyvə yetişdirmək, eyni zamanda agroturizmlə də məşğuluq. Agroturizm bilirsən də nədir qızım? Bilirəm, amma sizdən də işitsəm daha yaxşı. O deməkdir ki, bax belə qonaqlar, nesil kimi qonaqlar gəlir bağı gəzir. Bax, girib meyvə dərimi sənə. Bu da elə həmin agroturizmin bir hissəsidir. İstədiyin meyvəni dərirsən. Qonaqlar meyvə də dərə bilərlər. Dərə bilirlər. İstəyə görə hətta bizimlə bərabər işləyə də bilirlər. Kim istəsə, feyxo yığımında bizlə iştirak edə bilər, kivi yığımında iştirak edə bilər. Yəni ki, istədiyi kənd təsərrüfatı fəaliyyəti ilə yaxından tanış olar və onda da iştirakçı da ola bilərlər. Həftə içi hər gün gəlmək olur, həftə sonu gəlmək olur. Həftə içi hər gün gəlmək olur, amma ki, adətən... İstəyirsiniz gecə-gecə danışaq. Həftə içi qonaqlarımız daha çox olur. Bax, bu tikili də eyni ilə Avropa İttifaqının başqa bir layihəsi ilə dəstəklənir. Oldu ki, sizin belə bir bağınız oldu? Bağı əslində mən kürəkənim salıb. 3 il baxımsız qalandan sonra mən bağın idarə etməsini öz üzərimə götürdüm. Və onda hələ ancaq feyxo ağacları var idi. Belə bağın bir hissəsi salınmışdı. Sonralar isə mən davam etdirdim və inkişaf elətdirdim. Demək olar ki, bir 6 il həm dərs deyirdim, həm də ki, bağı idarə edirdim. Sonralar isə ərzə verib müəllimlikdən çıxdım və tamamilə bu bağdayım. Belə. Ona görə də Citrus Valley-in ikinci adı? Müəllimənin bağıdır. Tapdıq biz bunu. Naringinin bağını gördüm, ağaclıqları gördüm, feyxanı gördüm. Amma kivini görməmişəm. Kivini görməmişsən, bəs bu gəzdiyiniz bağ elə kivi bağıdır da. Mən birinci dəfədir ki, kivi görürəm. Bəlkə elə yaxından birini dərək, indi yetişim olar. İndi qulaq, dedin ki, birinci dəfədir kivi görürəm. Düzü kivi ağacı görürəm. Bizim elə qonaqlarımız gəlir ki, deyir, biz elə bilirdik ki, kivi bu ananas kimi elə yerdən çıxır, belə kolu kimi olur. Agroturizm dediyim budur da qızım. Bax, gələn qonaqlar bilmirlər kivi necə yetişir, bilmirlər mandarin necə yetişir. Elə qonaqlarımız var ki, feyxo ağacının görəndə təəccübdən gözləri bərəlir belə ki, yəni heyrətlərini gizlədə bilmirlər. Heç vaxt görmədikləri. Adını eşidiblər meyvənin, özün yiyiblər, amma bilmirlər ki, necə yetişir. Onu da gəlib bizim bağda görürlər. Həm də bu bağın özəlliyi elə bundadır ki, burada təbiətlə vəhdətdə olursan. Əlbəttə. Almaq istədiyin meyvələri özün dərirsən, ən gözəli. Sonra bazarda qeyd demirlər ki, bu yaxşı olmadı. Nə yaxşıdırsa ağacda, ən yaxşıdan özün dərirsən. Bəzi qonaqlar olur, deyir ki, özümüz yığmışıq da, biraz ucuz ver, dedim, xeyir, mən gələ onu sizə daha bağ verəm ki. Çünki onun iki qat özəlliyi var ki, özü dərmisiniz. Siz deyirsiniz. Bəlkə elə mən də kivi dərmidir. Bax, orada görürəm ən qəşənglərini. Gedək görməli, seçə biləcəksin. Amma görürəm, çox zirək qızsın. Bayaqdandan bu mandarin zəmbili necə daşıyırsın? Heç onu əlimdən yerə qoyaram. Mən çox böyük məmuniyyətlə sən öz bağımı işə götürəcəm. Mən artıq onsuz da fikirləşmişəm ki, elə burada da qalıb işləyəcəm. Burada nə deyirlər? Nə deyirlər? Zirək qız. Mənə. Sənə? Hələ başında gəzdirsən, onda olacaqsın əsil zirək talış qızı. Yaxşı. Deyəm, deyəm. Cəhd edəyək də. Bax belə. Getdik. Oldum talış qız. İndi Rəftarə xanım, 10 kilosu neçəyə sata bilərəm? Neçəyə? Bir az elə bir dağıdıram, hə? Eyb yox. İndi birinci dəfə üçün pis deyil. Bax, indi mənə de görüm elə, sən bu dərdiyin, zəhmətlə dərdiyin, hələ bunu zəhmətlə yetişdirsən, onda bunun birin, deyərsən ki, mən 10 marta satım. Düzdür, hələ bu başımda saxladığım. Hələ başımda saxladığım. O
ona göre de kıymetin özündür. Meyve için olsa, mensin olsa. Aha. Bu meyvelerin, bu zemirdekinin hiçbir kıymeti yoktur. O kadar mensin değerlidir ki bu. Adice bir tane meyve gördün ki yere düştü, tez götürdüm onu. Çünkü bunun üstünde insanların birliği zähmeti var. Ona göre de emeğe kıymet vermek lazımdır. Elbette. Elə qonaqlar da olur ki, bir də görsən ki, dərdi, hə, xoşuna gəlmədi, çaldı, atdı o tərəfə. Amma ki, fikir, buntun insanlar yetişdirəncə bir ildiz əziyyət çəkiblər. Məlimə. Nə oldu? Nə oldu? Çox yoruldum, Zən, zən, zən. Bu iş çox çətindir. Əlbəttə, asan heç olmuyor ki. Qutardı bizim bağ gəzintimiz. Yox, hələ indi başlayırıq. Nə qutardı? Bəs indi hansı hissəsi qalır? İndi gedir səni bir maraqlı yerə aparım. Orada ruhun dincələcək. Gedək. Gedək. İndi bura haradır? Bura haradır. Bura bir maraqlı yer. Aha. Aha. Hay! Buranı nə qəşəng belə bəzəmisiniz, kaktuslar. Hamısı sizin əl işinizdir, hə? Mənim saçlı qızımdır. Bir növ mənə oxşuyur. Müəllimə! Belə bir yerə aparacağım ki, heç oradan çıxmaq istəməyəsən. Bura cənnətdir. Bura cənnət məkanıdır, bəli. Bu nədir? Bu mandarin mürəbbəsi. Mandarin mürəbbəsi olur? Hələ kinkanın da olur. Bax, bu da kinkan mürəbbəsi. Mən elə bilirəm ki, bu ağ gilas mürəbbəsidir. Yox, kinkan. Kinkan. Nə maraq. Siz üzüm, o nə? Turşusu da. Üzüm turşusu. Üzümün şorabası olur. Mən birinci dəfədir bunları görürəm. Onu da verirəm, yersin. İstəyirdim bizdə işləmək. Bizdə işləsən, gör nələr yiyəcəksən. Əgər işləyəcək, belə təamlar yiyirəmsə, onu da işləməyə razıyam. Amma zəmbirin ağırlığı hələ də başımdadır, yəni. Mənəbə, bəs bunu indi görüm, hələ tapıb görüm. Nə mürəbbəsidir? Heyva. Sonra? Qarpız. Sonra? Qarpız bu rəngdə olur. Bəs siz mənə deyirsiniz, bu heç nə yoxuşamır axı. Bu nədir belə? Boranın mürəbbəsi. Boranıdan mürəbbə. Siz bugün mənə bilərəkdən belə gətirmiş ki, mən burada heç vaxt görmədiyim, bilmədiyim mürəbbələri görürəm. Bu nədir? Bu da yastı şaftalının turşusu. Bəs bura gələn qonaqlar hamısından dada bilər, hə? Dada da bilir, hələ alıb apara da bilir. Bunun necə? Kivi, kivin tutmasıdır bu. Rəftarə xanım, bunlar hamısı olur, yox, doğrudan da bu mürəbbələr, bu tutmalar olur, yoxsa sizin ideyanızdır özünüzün? Yarısının özümüz fikirləşmişik, yarısının olanını eləmişik. Bu da patison. Patisonlarımız biraz böyüyəlmişdir, biz də doğradıq, turşu elədik. Sizin bağın ən maraqlısı. Patisonlarımız da var. Burada hər şey ideya istəyirdi, hə, Rəftarə xanım? Hər şey dedi məsələn, çox şey. Nə gözəl. Hətta əl işləriniz də var belə, qapaqlardan, belə deyək, bir ağac düzətmişsiniz. Nə gözəl. Zəmbillər də var burada çox. Zəmbillərə qarşı artıq mən... Zəmbillə toxuya bilirəm. Zəmbillə toxuya bilirsiniz. Bilirəm, öyrənmişim. Nə gözəl, mənə də öyrədərsiniz onda. Siz demək olar ki, mənə... Talış qızı oldun, zəmbil toxuya bilmədin. Bu uyğun gəlmir. Yaxşı. Burada bir dənə çox böyük bir kivi görürəm. Aaa. Belə qəribə formada. ELP formasındadır. Bunu da mən tapdım burada. Rəftarə xanım. Demək olar ki, məni bütün bu bağın sirləri ilə tanış elədiniz. Tam, yox. Hələ sən bizdə təndirxanamız var. Onu gördün bayaqlar. Bayaq gördüm. Amma içində nələr bir şeydir, ondan xəbərin yoxdur. Heç mən? Soruşmadın ki, bu təndir... Ləvəngi yeməmişəm, bugün. Hə, bugün indi gedərik ləvəngi də yiyərsən. Onda məncə vaxtı ki, aha. Bizə gələn qonaqlar
bizim zonanın mətbəxi ilə də burada tanış ola bilir. Lənkarana gəlib. Deməli, ləvəngi toyuq, turş kebab, ləvəngi badımcan, şami, sırdağ, tərə. Yəni Lənkaranın elə ən gözəl təamları. Ən dadlı yeməklər hansılardırsa, onları təklif edirik. Onlar mən də bugün o qonaqlardan biri olum. Çox məmnunam. Onda gedək yemək yeyək. Bizim kompotların dadına baxmısan? Yox, onu da siz bağlamışsınız. Bəli. Mənim bugün yediyim buradakı dadlar heç vaxt yadımdan çıxmayacaq. Rəftarxan, bəs bura gəl... Bu sözü çox qonaqlandırdım. Bəs bura gələn hər kəs istədiyi yeməyi Lənkaran mətbəxinə, bütün yeməkləri isə sifariş verə bilərlər. Nəinki sifariş verə bilərlər, hətta hazırlanmasında özləri də iştirak edə bilərlər. Yəni, qəşən yuxu idi. Ləvəngi, mandarin. Burada tək qalmışam. Məni də gözləyin.